Üşümək ətraf istiliyinin ani dəyişikliyinə cavab olaraq ortaya çıxır. Dəri, damarlar və əzəllər sıxılıb boşalaraq bu istilik dəyişikliyinə cavab verməyə çalışır. Əziz dinləyicilər, bu videoda mən sizlərə nə üçün üşüyürük, səbəbi hansı xəstəliklər ola bilər bu barədə danışacağam. Lakin videoya keçməmişdən qabaq sizdən xahişim bundan ibarətdir ki, sağlamlıq üçün faydalı məlumatlar verdiyim bu cür videolardan xəbərdar olmaq üçün videonu bəyənməyi və kanala abunə olub bildirişləri aktiv etməyi unutmayın. Bildiyiniz kimi, qış aylarının aktual mövzularından biri olan üşümək çoxlarının problemi olur. Üşümənin davamlı hal aldığı və ya başqa şikayətlənmələrin də yoldaşlıq etdiyi vəziyyətlərdə mütləq bir həkimə müraciət etmək lazımdır. Üşüməyə bir sıra xəstəliklər səbəb ola bilər. Birinci, infeksiya xəstəlikləri. Xüsusilə qış aylarında soyuq dəymə, qrip, bronxit və sətəlcəm kimi xəstəliklərin ilk əlaməti üşümə, titrəmə və qızdırma ola bilir. Uyğun müalicə olmadıqca üşümə ilə birlikdə özünü göstərən titrəmə, qızdırma və məşhur bədən ağrıları şəklindəki problemlər davamlılıq göstərə bilir. Həkiminizin müayinəsi və uyğun müalicə nəticəsində başda üşümə olmaq üzrə digər şikayətlənmələr də son tapır. İkinci, anemiya. Üşümənin altında yatan bir başqa əhəmiyyətli səbəb isə cəmiyyətdə qansızlıq olaraq bilinən anemiya xəstəliyidir. Əhəmiyyətli bir sağlamlıq problemi olan və olduqca sıx görülən anemiya xəstəliyinə qadınlarda daha çox rast gəlmək olar. Bunun səbəbi isə qeyri-kafi bəslənmə, həddindən artıq qan itirmə və ya həzm sistemində pozulmalar ola bilir. Müalicə olmadıqca üşümə ilə başlayan halsızlıq, tez yorulma və ürək döyünməsi kimi əlamətlər getdikcə irəliləyir və həyat üçün mənfi təsir halına gətirir. Üçüncü, hipoglikemiya. Qan şəkəri səviyyəsinin 50 mg-dan və ya aşağı düşməsi hipoglikemiya olaraq adlandırılır. 20 yaş üzərindəki hər 10 adamdan birində görünən hipoglikemik sürətlə müalicə edilməsi lazım olan bir problemdir. Əks halda huşunu itirmə, qalıcı və ya müvəqqəti beyin funksiya dəyişiklikləri kimi ziyanlar buraxa bilir. Ayrıca tez təkrarlayan hipoglikemiya hücumları, səhv qidalanma və ya kilo alışı diabetin meydana gəlmə riskini yüksəldir. Tədbir görülməsə, xəstələrin 1/3-də 10-15 il sonra diabet inkişaf edə bilir. Dördüncü, sinir sistemi xəstəlikləri. Sinir sistemi xəstəliklərində üşümə, hissizlik, hərəkət pozğunluğu kimi göstəricilərin altında nevropatik, əzələ xəstəlikləri kimi sistematik, irəliləyici xəstəliklər yata bilir. Xüsusilə də ailədə bənzər xəstəlik nə zaman olubsa, varsa, vaxt itirmədən əlaqədar həkimə getmək lazımdır. 5-ci, dəri xəstəlikləri. Xüsusilə dərini əhatə edən, müəyyən bir bölgədə və ya bütün sistemlərlə əlaqəli olan dəri xəstəliklərində qızartı kimi əlamətlərdən əvvəl üşümə, titrəmə, həssaslıq ilk şikayətlənmələr ola bilir. Bu əlamətləri ciddiyə alıb həkimə getmək lazımdır. Əks halda müalicə şansı azalaraq xəstəliyin irəliləməsi sürətli ola bilir. Bəs yaxşı, üşüməmək üçün nələri etmək lazımdır? Sizə bir neçə versiya deyəcəm. Birinci, bədənin istilik itkisini önləmək üçün nə çox incə, nə çox qalın geyinin. Bədən istiliyini həbs edib qoruyacaq şəkildə isti saxlayan xüsusiyyətli paltarları seçin. İkinci, qidalanmanıza diqqət edin. Həddən az və ya gərəyindən çox kalori almayın. Üçüncü, immunitet sisteminizi vitaminlərlə möhkəmlədin. Dördüncü, idman bədənin istilik tarazlığını qorumaq üçün əhəmiyyətlidir. Bu səbəblə qış mövsümündə də idman etməyə laqeyd yanaşmayın. Əziz dinləyicilər, özünüzə bu soyuq aylarda yaxşı baxın ki, tez-tez xəstələnməyəsiniz.